Əhzab surəsinin 33-cü ayəsi Allah Taala buyurur: Əuzu billahi mineşşeytanirracim. İnnemâ yuridullahu liyuzhibe ankumur-rijse ehlel beyt ve yutehhirakum tethira. Allah istəyir ki, iradə edib ki, Əhl-i Beyt əleyhimussalam müraciət xitab olaraq sizdən hər cür pisliyi uzaqlaşdırsın və yutəhhirakum təthira, sizi pak və pakizə olaraq tərtəmiz etsin deyə. Bu ayə Qurani Kərimdə aramızda elm əhli olan qardaşlar var. Təthir ayəsi ilə məşhurdur. Paklıq ayəsi ilə. Qurani Kərimin 33-cü surəsinin 33-cü ayəsidir. Əhl-i Beyt əleyhimussalam deyəndə pənc təni ali əba, o 5 kimsənə ki var, Əşrəf-i kainat, əfzəl-i məxluqat, rəhmətən lil aləmin, Muhammed Mustafa sallallahu aleyhi və alihi və səlləm. İmam Əli əleyhissalam, ilk imamımız, dünya və axirət xanımlar xanımı, xanım Fatimə Zəhra salamullah əleyha və behişt cavanlarının ağası İmam Həsən və İmam Hüseyn, Allahın salavat və salamı olsun onlara. Bu 5 nəfər nəzərdə tutulur. Təbii ki, digər məsum imamlarımız da Əhl-i Beyt əleyhimussalam qəbilindədir. Amma pənc təni ali əba Kisa hədisində də məşhurdur. O həmin Təthir ayəsinin bariz nümunələrindən biri də xanım Zəhra salamullah əleyhadır.